Təəssüflər olsun ki, görürsünüz ki, dünyada nə baş verir. Günü-gündən vəziyyət gərginləşir. Müharibələr genişlənir. Müharibəyə cəlb olan dövlətlərin sayı artır. Və hər bir dövlət öz təhlükəsini təmin etmək üçün tədbirlər görür. İndi dünyada sursat almaq üçün belə deyək də növbəyə durmaq lazımdır. Bütün dünyada indi təəssüflər olsun ki, hamısı silahlanır. Bilirsiniz, əgər biz müqayisə eləsək 5 il bundan qabaq, indiki vəziyyəti tam fərqli vəziyyətdir. Buna görə artıq biz bu ərəfəyə hazırlıqlı gəlmişik. Bizim imkanımız var ki, azı belə deyək, bir 70% öz imkanlarımızı təmin edək. Bizim məqsədimiz ondan ibarətdir ki, bunu daha yüksək səviyyə qaldıraq. Bu atıcı silahlardan söhbət gedir. İndi də biz vəzifə qoymuşuq ki, digər mərmilərlə, raketlərlə özümüzü təmin edək. Bu istiqamətdə işlər gedir. Bilirsiniz ki, bu məsələ də biraz belə deyək, məxfi məsələdir. Ona görə çox da demək olmaz. Ancaq mən sizə əmin edim ki, cənab prezident hər bir sözün arxasında iş durubdur. Və bu istiqamətdə də böyük işlər gedir. Hətta mən deyim ki, Azərbaycan qarşısında elə vəzifələr qoyubdur ki, sevindirici halda ki, inşallah biz ona da nail olacaq və ən müasir silah texnika ilə və sursatla özümüzü təmin edəcəyik. Sağ olun. Və qardaş Türkiyənin deyirəm, imkanlarına istifadə edəcəyik və birgə istisal həyata keçirəcəyik.